Mantara sağlıklar e dünyanın. Ha Yani dünyanın canım. bakalım sözüne bakan hele sağlık. Kılıncı takır Bura fırlat bak. lazım. Nasıl? Bunların diktiler binaya bakın. Enkazına bakın. Binaya bakın. Ay millet. Ay millet. Olacak Bina. değil. Ha? Buna bakın. Hep binaya bakın. Çocuğu yoktu binanın. Köyde de ay millet. Buna bak. Bakın da bakın. Bak binanın kökü yoktu. Onun için metrelerce derin beton olmalıydı. Buna bakın. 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 Uçmasın neynesin bu bina? Bakın. Delidiler pul verip şey beton tövsünler, nem neynesinler. Buna bakın hele. İnsan yakmaktan devleti soymaya kadar. Oğlancılıktan çok özür diliyorum. Ama mecburum söylemeye. Oğlancılıktan kadın ticaretine kadar. Ne kadar pislik varsa hepsinin altında dincilerin imzası var. Bana bir tane ateist göster. Bunların bir... Değerli vatandaşlarım, değerli soydaşlarım, din perdesi altında bak böyle gelip hükümetin başına gelende, böyle oyunlar çıkardığında başımız böyle ağrıyır. Demeli o bir şey var diye bir çoban olur Vagif Bey, yok bir tane kurt öz balasına, canavar öz balasına ders geçir. Bir koyun sürüsünü gösterir deyir ki, ay ay bala, oğların o koyunlardı, ona koyun değiller, eti çok lezzetlidir. Bu Vay. anda da deyir, balası bele beleli deyir, onun yanında çoban var ha, çomaktan. Deyir onun çomağı deyir, çok dedi ağrılıdır deyir. O çomak çok pis vurur çomaktan adamı. Balasını örgədir. Balası gösterir be o bizi okşayan nedir? O iti gösterir deyir o bizi okşayan nedir? O kimdi? O nedir? Deyir onu gördünse kaş çınan deyir. Biz deyir ne çektikse deyir bize okşayanlardan o içimize girenlerden bize okşar olan adamlardan nece diyorlar Çok düzgün. kurtlardan çektik. Şimdi bu bize okşuyor yani bizim cildimize girip ister din adı altında ister demokratik ister dedesinin o kan yolundan geldi dedeli balalı İlham Əliyev. Netice itibariyle bizim anamıza ağlar koydular. Bu zelzele Erdoğan'ı saklayabilecek mi? Konkret ve etrafında deyin bir neçe kelime. Bu zelzeleden sonra hansı zelzeleyle geldi de Erdoğan 99. ilde Öyle. ülke yıprandı. Şimdi bunun siz bu terimini düşünürük biz. Ülke yıprandı bir iki ile Erdoğan seçildi 2022'de görevine başladı 23'te. Şimdi Vagif Bey bunun turizm meselesi de var. İlde 20 milyar dolara yakın Türkiye turizmden gelir götürürdü. Yaxşı indi ne olacak? Axı, turizm kimdi hası? Kim gelecek daha Türkiye'ye? Mümkün de öyle axı gelmek. Sonra bir kafalardan bir söz çıkır. Zelzele İstanbul'da olmalıdır deyirler. Belki de zelzele İstanbul'da olasıymış. Bunu bir yaxşı idare edemeyipler. Yoxsa ora kadar yeri yara yara gelmeliymiş. Zaman şey diyesiymiş. Bu ne ter oldu? Üstelik en asas bu zelzeleden sonra Erdoğan hakimiyetini koruyup saklayabilecek mi? Buyurun. Mənə elə gəlir ki, ümumiyyətlə qayda qanuna görə, hələ kişiliyi ortaya soxmayaq, qayda qanuna görə Erdoğan istifa verməlidir. O evlərin bir qismi Erdoğan vaxtında tikilib. O Erdoğan ordunu vaxtında yeritməyib. Ordu çox böyük qayda qanun yaradan bir orqandır. Ordu silahlıdır, o qayda qanundur, cəmaət ordusuna inanır. Türk ordusu güclüdür. Bunu sen vaxtında tez yeritməliydin, her şeyi qayda qanun etrafında bu orduya tapşırmalıydın. Hem kömək eləsin, hem o qayda qanunu yaratsın. Qoymasın heç ki qayda qanunu poza. İkincisi de onu da eləməyib. İkincisi de bilirsən nədir? Başlıca bu Türk halkı niye Erdoğan'ı rədd eləməlidir? Sadəcə bir şeye göre. Abala hökumət başında olan adam nə tər milyard kazana bilər? Bu milyarderdir. Oğlunu, kızını, her şey, hamını götürün özünü ne cür güzel yaşayır. Bunun hakkında o diye Ruslar da çekiblər ki Erdoğan ne tər yaşayır, ne bu filan kəs ne tər yaşayır. Sən hakimiyyət başında olalı sən milyarder ola bilməzsən. Eğer kimse edilsin o en büyük cinayetkardır ve istifa verməlidir. Özde bu zelzele de bir
Mənimle gelir ki, cemaatda narazılıq yaratacak Erdoğan'a karşı. Mənimle gelir Erdoğan en azı hayasızlık edip seçkiye geçse, kişi kimi istifa, ya kişiliği yok dostum. İstifa vermese, hakimiyete geçse, o mütləq uzunacak. Artık halk Erdoğan'dan bezir. Biz de elə, baxma Azərbaycan Türkleri, biz de döşüyürük ki, Erdoğan hardan alıb o milyardı? Bana düz adamsın sən, hakimiyyət başında prezidentsin, sən nə tarih milyarder ola bilərsən, sən maaşında hamısı bilinir. İkincisi de neye göre bula 10 ildən çox qartını? Sən heylə ağıllı adamsan. Bir de ki, niye sən Türk olmaya olmaya 10 ildən çox, 20 ildə artık hakimiyyətdəsən? Bilirsən, mən sizə bir söz deyim. Mən şəxsən bu İstanbul'da, bu Konstantinopol'da da keçmiş. İstanbul'da kandidatlar əmələ gəlir, prezidentliyə namizədə. Elə Erdoğan İstanbul'dan merliyindən keçib da. Fikir versiniz mi? Bu İstanbul qərbin əlində olan bir şəhərdir. Bilin onu. Rusiyanın əlində olan şəhərdir. Nə olsun fiziki cəhətdən tutmayıblar. Fakt ki, orada yaşayan xristiyanlar ən milyonerdilər. Yahudilər milyonerdilər, erməniler milyar. 70 min erməni yaşayır İstanbul'da. Get-gedə də İstanbul'u çoxaldılar. Bir də kürtlərə, mən özüm Trabzon'da olmuşam və baxmışam. Kürtlərə xüsusi bir sən şərait yaradır ki, Amerika kimi istəyir laf belə yaxşı biznesmen olmasın. Onu eləyirlər milyoner. Niyə? Öz Türkiyəni içərdən dağıtmaq üçün. Bax, Türkiyəni içərdən dağıtmaq üçün Erdoğan kimisini seçiblər. Bax, Türklər bunu bilmir. Türk deyil bu adam. Ona görə də onu seçiblər. Türk deyil. İkincisi, Türk olsa da vicdanı yoxdur. O, mən de, demirəm, təkcə Türklükdən asıldır. Sən Kemal Atatürk kimi bir Türk olmalısın. Bir, böyük bir kimi. Türklərin atası olmalısın. Prezident atadır. Biz onu görmürük Türkiyədə. Siyasəti düz deyil. Bu saat Mustafa Kemal Atatürk olardı. Hələ o vaxtı yazıq xəstəydi, özü də ki, ölürdü. Bu Əhməd Xan Qacara dedi ki, İran şahıydı da. Bu aldandı İngilislərin sözüylə. Əhməd Xan çıxıb getdi Fransaya. Gəl bu şah kimi yaşayacaq Fransada. 3 ildən sonra öldürdülər. Amma ona dedi ki, abala hara getsən? Bu şey dedi, bu nə Mustafa Kemal Atatürk. Türkiyə elə olar. Deyir, hara geçsin, sən Türksin, Türklərin başçılığını atıb çıxı, hara geçsin, getmə. Mən qoşum verərəm, zəif olsam da. Türkiyə onda düzür, ərazilərini gücünə saxlayırdı. İndi bilsən, heylə bir Türk keçməlidir hakimiyyətə. Mən yen deyirəm, bizim Azərbaycan kimi balaca bir yerdə ola bilər, siz də çalışırsınız, mən də çalışıram, Eyşad bəy də çalışır və başqaları hamı çalışır. Amma məsələ onda ki, güclü ölkə sənin arxında durmalıdır. Türk birliyi yaratsaq, bilsən mən Türk birliyinə niyə inanıram? Bu Orta Asiyanın ölkələrinə bax. İrana bax. İran da Türk ölkəsi olub da. Bu dünənə kimi. İndi mollaları qoyduqlarına baxma. Onu da idarə eləyə bilməyəcəklər. Türkiyənin özünə bax. Fikir versən mi? Türk olmayanı gətirib qoyurlar. Fikir versən mi? İstanbul'u doldururlar yaltaqlarla, ya Türk olmayanlarla, ermənilərlə. Axırda bax heylə çörəcəklər. Türkiyəndə heylə əl alıb çörürlər. Bax şəxsən nədir bu Erdoğan Türkiyə xristiyanların əli ilə çörür. Elə onun yalançı dinə qoydan verməyə və s. düzdür oğlum. İcazə verin bir kadr da göstərim yeri gəlmişkən. Deməli, bak burada deyir. Şu mücadeleyi verirken, eğer benim emir komuta merkezim bana papaz elbisesi giyeceksin diyorsa, papaz elbisesini giyer, bu şekilde gider görevimi yapar. Niye? Çünkü bizim mücadele sıradan bir mücadele değil Donis. Yani sıradan mücadele değil. Bu sıradan adam değil. Bunlar o Yahudilerin, masonların
nə bilim bu İngilislərin gətirdiyi adam sıradan bir mücadilə deyildi. Bu elə belə bir şey deyil. Ona görə bax texnikaları saxlayıb bax. Açdın mı? Tamam. Dur bax. Bəli. Evet arkadaşlar. 7 Şubat 2023 Akbelen Ormanı'ndayız. Şu anda Türkiye'de on binlerce insan göçük altında. Donarak ölüyorlar. Donarak ölürken birçok deprem bölgesinden haber geliyor. Ve insanlar orada iş makinesi olmadığından, çekiç, alet edevat olmadığından, dozer olmadığından, kepçe olmadığından ölüyorlar. Beşiktaş'tan Limak İçtaş'ta Türkiye'de on binlerce insan göçük altında, betonun altında donarak ölürken para için burada çalıştırmaya devam ediyor işte. İş Erdoğan'ın şirketleri çalışır, görürsünüz ki necə para basmağa çalışırlar. Değerli vatandaşlarım. Evet arkadaşlar, an itibariyle Uşak'tayız. Uşak Özdemir Petrol. Aracımıza yaklaşık 10 bin liraya yakın akaryakıt aldığımız halde depremzedeleri tuvalete lavabo ihtiyacına sokmayan benzinlik, Shell benzinlik. Buradan Shell Türkiye'ye de duyurulur. Yani demeli deprem zedelerin bile tuvaleti bile açmıyorlar. Necə ki bize şehit aileleri, gaziler, hansı ki stalobalarda başına bu oyunları açmıyorlar. Eləcə de görürsünüz Türkiye'de eyni dertdir. Eyni dertdir. Sadece olarak bakın hele buna bakın. Buna bakın hele. Baba. Aha. Bu armatördür. Sadece bir tokalı. Kırılır bak. Almatörü vurursan kırılır. Zayt idi da. Söz soruşma ne kaçırsınız ki? Bak kaçırlar. Sattığınız məhsulu soruşuram ki bu məhsulu harada alırsınız, keyfiyyəti nədir? Hara kaçırsınız ki? Son günlər ən çox müzakirə olunan mövzulardan biri tikintidə istifadə olunan materialların keyfiyyətidir. Xüsusən yayılan müəyyən görüntülərdən sonra armaturun keyfiyyəti müzakirə olunur. Armaturların keyfiyyəti yoxdur. Onlara qatılan qatqılar düzgün hesablanmamış qatqılardır. Yəni bir sözlə qışlar üsulları hazırlanan inşaat materiallardır bunlar. Bazar iqtisadiyyatı hamı düzəldir, hamı satılır. Bu hamısı qaçır, bir nəfər danışmır və əzəm vətənlərim, dəyərli soydaşlarım, görürsünüz ki, hamısı Bakının buraxdığı almatur nə olacaq? Gəlin bir də Stalinə baxaq. Stalin, iki qütblü dünyanın ən güclü qütbünün başında duran Stalin, sən demə Azərbaycanlı milyarderin pulunla Stalin olubmuş. Stalin, sən demə Stalin avtoritetliyi eləyirmiş. Stalin baş kəsən, qulaq kəsən imiş. Buyurun, baxaq. Bancı soyubdur da, tutulub. Bakı, 1908-ci il, 60 yaşlı milyoncu Ağamustan Ağıyev evinin qarşısında faytondan enir. Evə daxil olmaq istəyərkən onun və Can Güdənin qarşısını quldurlar kəsir. Quldurbaşı Ağıyevin qoluna girib, Ağamusa bugün bizim qonağımızdır deyir. Həmin dövrdə Ağıyevin vardatı 70 milyon qızıl idi. Müasir dövrlə müqayisədə bu məbləğ təxminən 50 milyard dollardı. Ağıyevi faytona mindirib saxlanması üçün bir zirzəmiyə gətirirlər. 3 gün sonra ona deyirlər ki, indi rəhbərləri onunla danışacaq. Qapı açılır və içəri daxil olan cavan oğlan gürcü ləhcəsi ilə Ağamusaya salam verir. Bu Koba Kuzinski idi. Ağıyev onu yaxşı tanıyırdı. O zaman Bakıda bir çox oğurluq əməliyyatı keçirən Koba şəhərin varlılarını vahimədə saxlayırdı. Ertəsi gün Koba Nağıyevi evinə aparır. Bu hadisədən sonra o tez-tez milyonçunun evində qonaq olur. İllər keçəcək və quldur